Ukrayna, Rusiyanın işğalı altında olan Krımda yerləşən enerji körpüsünə, 10 enerji obyektinə və 5 hava hücumundan müdafiə vasitəsinə zərbələr endirdiyini açıqlayıb. Ukrayna Silahlı Qüvvələrinin Pilotsuz Sistemlər Qüvvələrinin məlumatına görə, iyulun 12-si və 13-ündə keçirilən əməliyyatlar zamanı pilotsuz uçuş aparatları Krım və Rusiyanın nəzarətində olan digər ərazilərdə yerləşən 11 enerji infrastrukturu obyektini vurub. Bildirilib ki, hədəflər arasında 9 elektrik yarımstansiyası, strateji əhəmiyyət daşıyan Kuban-Krım enerji ötürmə qovşağı və bir qaz vurma stansiyası olub. Ukrayna hərbçiləri həmçinin Rusiyaya məxsus 5 hava hücumundan müdafiə vasitəsini vurduqlarını iddia ediblər. Onların arasında bir S-400 Triumph zenit raket kompleksi, bir Torem-2 hava hücumundan müdafiə sistemi, bir Pantsir-1 zenit raket top kompleksi, 2 Nebo uzaq mənzilli radiolokasiya sistemi yer alıb. Vurulduğu bildirilən enerji obyektləri arasında Glazovka yaxınlığında yerləşən Kuban-Krım elektrik ötürmə məntəqəsi, Krım, Lugansk, Donetsk və Zaporojye vilayətlərindəki bir neçə yüksək gərginlikli elektrik yarımstansiyası, eləcə də yeraltı qaz anbarları ilə əlaqəli enerji infrastrukturu da var.